Can Azərbaycan. Salam, hər vaxtınız xeyir olsun əziz dinləyicilər. İctimai Radionun efirində Can Azərbaycan verilişi başladı. Aparıcınız mənəm Pərvanə Nadirqızı. Azərbaycan özünün möhtəşəm tarixi qələbəsini yaşayır. Zəfər tariximizin 2-ci il dönümünü qeyd edirik. Əlbəttə ki, zəfər tariximizi yaşamağımızda şəhidlərimizə, qazilərimizə çox borcluyuq. Elə biz də verilişimizin əvvəlində şəhid ruhları qarşısında baş əyirik və bugün münasibətilə bütün soydaşlarımızı ürəkdən təbrik edirik. Bu tarixi qələbəyə hər birimizin ehtiyacı var idi. Bu tarixi qələbə bizim nəinki tariximizi, həm də taleyimizi dəyişdi, gələcəyə olan inamımızı, ümidlərimizi artırdı və bugün dünyanın dəyişən rəngini də biz görürük. Elə dünyanın dəyişən rəngindən tutmuş zəfər tariximizə qədər. Bütün bunlar haqqında maraqlı şərhləri olan bir insanı verilişimizə qonaq dəvət etmişik əziz dinləyicilər. Böyük məmnuniyyətlə qonağımızı sizə təqdim etmək istəyirəm. Siyasi şərhçi Murad Saadəddin verilişimizin qonağıdır. Murad bəy, xoş gəlmisiniz verilişimizə. Xoş gününüz olsun. Sizi də təbrik edirəm. Mən çox yaxşı xatırlayıram ki, həmin günlərdə insanlar tarixin o xüsusi gedişatlarında siyasi şərhçilərin, politoloqların, ziyalıların, işıqlı, aydın insanların dediklərinə çox böyük ehtiyac duyurlar. Düşünürəm ki, bugünkü verilişimiz də dinləyicilərimiz üçün çox faydalı olacaq. Gəlin əvvəlcə bir baxaq həmin illərə. Müharibəyə gedən yol necə başladı? Azərbaycan xalqı uzun müddət idi, ədalətsiz bir siyasətlə rastlaşmışdı. Bizim düşmanımız təkcə Ermənistan deyildi. Bizim düşmanlarımız Ermənistanın arxasında dayanan böyük dövlətlər idi. Bizə çox zaman deyirlər ki, biz 1-ci Qarabağ müharibəsini uduzduq erməniləri. Xeyr, biz erməniləri uduzmadıq. Mən 92-93-cü illər müharibəsini də yaxşı xatırlayıram. Bəli. Bizim çox igid oğlanlarımız şəhid oldular. Amma qarşımızda böyük dövlətlər dayanmışdılar və onlar hər tərəfli Ermənistana kömək eləyirdilər. Amma Azərbaycan xalqı, Azərbaycan dövləti, Azərbaycan hökuməti bu uzun illər idi, özündə güc tapdı, bütün bu məsələlərin qarşısını ala bildi və biz müstəqil dövlət yaratdıq. Biz özümüzün iqtisadi müstəqilliyimizi təmin elədik. Bizim iqtisadi müstəqilliyimiz bizə imkan verdi ki, biz güclü, müasir, yüksək texnikaya malik olan ordunu formalaşdıra bilək. Və o dövrdə bu çətinlikləri keçəndən sonra o həmin o böyük dövlətlərin bizə olan təsirinin qarşısını almaq. Uzun müddət idi biz diplomatik sahədə nə boyda işlər görmüşdük. Və son an olaraq 2-ci Qarabağ müharibəsində bizim igidlərin hesabına, bizim ən gözəl insanlarımız şəhid oldular. Ən qəhrəman oğullarımız, onların qanı hesabına biz bu müharibəni uğuda bildik. Bəli. Murad müəllim, dialoqlarla tarixi ədaləti bərpa etmək. Bu məsələdə əsas çətinliyi bizə kimlər yaradırdı? Uzun illər Ermənistanın mövqeyi. Əlbəttə ki, bu tarixi biz hamımız yaşamışıq. Amma bugündən baxanda həmin tarixi gedişatın davamını bugün necə görürsünüz? Çox yaxşı sualdır. Mən sizə deyim, Ermənistanın özünün bir dövlət kimi Cənubi Qafqazda yaradılması, məhz o siz sualınızda işarə vurduğunuz, həmin o böyük dövlətlər vasitəsilə həyata keçirilmişdi vaxtilə. Açıq deyə bunu Rusiya, Fransa, ABŞ həyata keçirmişdi. Və məqsəd bir mənalı olaraq bu dövlətin vasitəsi ilə təsir göstərmək Türkiyəyə, o cümlədən Azərbaycana, bütün o Türk dövlətlər birliyinə və s. Və uzun müddət idi Ermənistan daimi dəstək alırdı bunun üçün. Amma bugünkü günü biz görürük ki, artıq Türkiyə həmin o Türkiyə deyil, böyük regional bir gücə çevrilib və Ermənistan kimi bufer ölkə artıq bu məqsədi həyata keçirmək üçün imkanları çatmır. Fikir verin, artıq Ermənistanı əvvəlki kimi Türkiyə qarşı bir farpost kimi istifadə olunması maraqları böyük dövlətlərdə itib. Bu böyük faktordur. Və
Artıq Ermənistan Azərbaycanla üzbəüz qalanda, həlbəttə ki, biz o müharibədə qalib gələ bildik. Siz sual verirsiniz ki, bugünləri həmin o böyük dövlətlərin, bəli, biz Minsk qrupundan çox vaxtı danışırıq ki, 30 il Minsk qrupu heç bir görmədi. Bəs o Minsk qrupunda hansı dövlətlər təmsil olunub? Həmin o böyük dövlətlər və onların fəaliyyəti nədən ibarət idi? O dövlətlər 30 il ərzində məqsədləri ancaq və ancaq Qarabağı işğalda saxlanmasını hüquqi yoluna, beynəlxalq qanunvericilik vasitələrlə saxlamaq prosesi. Amma Azərbaycanın 44 günlük müharibədə elədiyi o addım, o qələbə bütün o planları pozdu. Və bugünləri siz fikir verin, o böyük dövlətlər müxtəlif formatlar axtarırlar, öz fəaliyyətini bərpa eləsinlər. Amma bunun qarşısını kim alır? Azərbaycan diplomatiyası, Azərbaycan dövləti və Azərbaycan prezidenti. Bu yaxınlarda biz Soçi'da görüşü gördük və görüşdən əvvəl Azərbaycan prezidenti ilə Rusiya prezidentinin görüşün qabağında cavan prezident nə dedi? Dedi ki, bəli, biz Ermənistanla post-müharibə məsələləri müzakirə eləməyə hazırıq, biz 5 prinsip irəli sürmüşük, amma Qarabağla bağlı hər hansı bir danışıq ola bilməz. Bu qaldı keçmişdə və salam. Azərbaycanın bütövlüyü uğrunda aparılan müharibənin hərbi siyasi yekunu gələcəkdə bizim qarşımızda hansı imkanları açdı? Yəni, bu qalibiyyət bizə beynəlxalq aləmdə nələri qazandırdı? Bu qalibiyyət bizim təkcə ərazi bütövlüyümüzün təmin olunması ilə bitmir. Bu çox böyük Azərbaycan qarşısında geopolitik, geoekonomik imkanlar açdı. Baxın, görün, Qarabağı azad olunması ilə, ərazi bütövlüyü təmin olunması ilə ilkin olaraq birinci nə məsələ ortalığa çıxdı? Zəngəzur koridorunun açılması. Zəngəzur koridorunun açılması bu təkcə kommunikasiya faktoru deyil Azərbaycanla Naxçıvan birləşdirməsi. Bu çox böyük siyasi faktordur. Biz birincisi iqtisadi sahədə çox böyük imkanlar yaradırıq. Azərbaycanın regionda bir tranzit dövlətinə çevrilməsi. Bugün Orta Asiya dövlətləri, Çin çox maraqlıdırlar bu koridor vasitəsilə öz kommunikasiyalarını istər Türkiyə ilə, istər Avropa Birliyi ilə yaratmaq. Bu birinci məsələ. İkinci məsələ, tarixi ədalətsizliyi biz bərpa eləyirik. Mən istəyərdim ki, bizim dinləyicilərimiz bilsinlər, vaxtilə Azərbaycan və Ermənistan müstəqil dövlətlər olanda Zəngəzur ərazisi Azərbaycana aid idi və Ermənistanın İranla sərhəti yox idi. 11-ci qızıl oldu, bizi işğal elədi, bizim müstəqilliyimizi əlimizdən aldı və ondan sonra Rusiya qərar verdi, o ərazini qeyri-qanlı olaraq bizdən alıb ermənilərə verdilər. Məqsəd nə idi? Məqsəd ərazini vermək deyildi. Yox, məqsəd Türkiyəni, Türk dövlətlərindən ayırmaq idi. Türkiyəni Azərbaycandan, Orta Asiya dövlətlərindən olan o ərazi vasitəsini, əlaqəsini pozmaq idi. Və bu günləri də fikir verin, biz o Zəngəzur koridorunun bərpa olunması ilə fəaliyyətimizin qarşısında nə qədər qüvvələr çıxır. Bütün dünyanın böyük dövlətləri müxtəlif mövqelər sərgiləyirlər bu koridora. Belə dünya xəritəsinə baxanda demək olar ki, bu ümumi bəşəri məsələlər içində xırda bir məsələdir. Hı-hı. Amma görün nə boyda diqqət var. Böyük güclər bunun bəziləri qarşısını almaq istəyir. Mən açığın deyim, Fransanın məsələn Ermənistandakı olan səfiri o ərazidə olarkən açıq aydın bildirmişdi ki, biz Zəngəzur koridorun əleyhinə çıxırıq. Hiç uzağa getməyir. İran bunun əleyhinə çıxır və s. və s. Biz görürük ki, nə qədər bu məsələ vacibdir. Bu ikinci məqam. Üçüncü, artıq 44 günlük müharibə bitəndən sonra Azərbaycan Cənubi Qafqazda, hətta biraz da kənara çıxaq, böyük və gündəli müəyyən eləyən dövlətə çevrilib. Artıq bütün məsələlər bu regionda, region ətrafı istər-istəməz Azərbaycanla razılaşdırılır. İstənilən layihə regionda Azərbaycanın icazəsi olmasan həyata keçirilə bilməz. Yəni 44 günlük müharibə yenə də qayıdıram. Nəinki Azərbaycan ərazi bütövlüyünü, bəli biz üçün bu vacibdir. Bəli biz üçün bu tarixidir. Amma Azərbaycanı böyük bir gücə çevrilib və regionda artıq Azərbaycan bütün məsələlərdə öz mövqeyini diktə eləyə bilir.
Murad müəllim, bugün dünyada prioritet bir mövzu da var. Beynəlxalq nüfuz məsələsindən söhbət gedir. Beynəlxalq nüfuz anlayışını şərh etməyinizi xahiş edərdim. Ən maraqlısı, sizcə müharibələr bu nüfuza necə təsir göstərir? Əgər biz beynəlxalq nüfuzdan fikir mübadiləsi aparacaqsa, mən istəyərdim bizim dinləyicilərimiz maraqlı olsun, onu Azərbaycanın kontekstində deyim. Əlbəttə. Bu bir qədər əvvəl mən deyirdim ki, müharibədən sonra Azərbaycanın imkanları artıb və burada nüfuzu da artıb. Nüfuz nədən ibarətdir? Bəli, bugünləri Azərbaycanla bağlı məsələlərin, Azərbaycan ətrafı regionda olan məsələlərlə bağlı Azərbaycanın mövqeyi dinlənilir, nəzərə alınır. Bu bir məsələ. Bunun nümunələrini gətirə bilərim. Baxın, görün, bizim Ermənistanla danışıqlarımız Avropa Birliyində başladı. Avropa Birliyinin mövqeyi, Avropa Birliyinə daxil olan dövlətlərin, orada ən aparıcı dövlətlərdən biri Fransa mövqeyini biz 44 günü müharibədə gördük. Əlbəttə. Amma o danışıqlardan sonra biz gördük ki, açıqlamalarda Azərbaycanı diktə elədiyi məsələlər hamısı orada öz əksini tapıb. Ermənistanın istəyləri heç bir əksini tapmır. Yəni o deməkdir ki, Azərbaycanın nüfuzu artıb və Avropa Birliyi kimi böyük nüfuzlu, kifayət qədər böyük maliyyə imkanlarına malik olan qurum artıq Azərbaycanın mövqeyini nəzərə alır. Bu Azərbaycanın nüfuzu. Nüfuz haradan irəli gəlir? Bəli, bu güc artıb, amma gəlin bir şeyə toxunaq. Biz o müharibəni utduq. Biz o müharibəni necə utduq? Biz o müharibəni hansı üsullarla utduq? Biz o müharibəni bütün dünyada qəbul olunmuş beynəlxalq qanunlar, Jeneva konvensiyası, Vena konvensiyalarını riayət eləyə-eləyə utduq. Azərbaycan əskəri heç bir mülki şəxsə, mülki şəhərlərə atəş açmadı. Bəli. Ermənilərdən fərqli olaraq. Biz bu günləri Ukraynadakı müharibəyə baxırıq. Görürsünüz nə qədər mülki insanlar, günahsız insanlar ölür. O cümlədən Ermənistan bizə elədi. Bizim Gəncə şəhərimizə atılan raket zərbələri, Bərdəyə, Bəli. Ətraf rayonuna tərtərə atan silah sursatın sayı 30 min, 40 mindən çoxdur tərtər rayonuna. Amma Azərbaycan tərəfi heç bir belə bir beynəlxalq qanunlara, müharibə qanunlarına pozan addımlar atmadı. Baxmayaraq ki, bizi ittiham eləyirdilər, yalandan da ittiham eləyirdilər. Yəni, bunlar hamısı dünyada sağlam qüvvələr də var axı. Onlar da gördülər ki, nə qədər yalan da desələr, Azərbaycan tamam başqa cür nəhayət fəaliyyət göstərdi. O öz ərazisində təmizləmə işlərini apardı. Bizi ittiham eləyirdilər ki, biz Ermənistana qarşı, Ermənistan ərazisinə daxil olmuş və s. və s. Amma Azərbaycan öz qanuni ərazilərini təmizlədi. Azərbaycan beynəlxalq nüfuzdan biz danışırıq. Beynəlxalq nüfuzu da qaldırdı. Nə ilə? Onu da deyim. Bilirsiniz ki, Qarabağla bağlı Birləşmiş Millətlər Təşkilatının Təhlükəsiz Şurasının 4 qətnaməsi var idi ki, hansılar ki, tələb edirdilər bir mənalı olaraq erməni silahlı qüvvələrinin Azərbaycan ərazisinə çıxarılmasın. Amma bütün o böyük dövlətlər, BMT-yə daxil olan Təhlükəsiz Şura heç bir addım atmadılar ki, bu qətnamələri icra olunsun. Baxmayaraq ki, lazım olan vaxtı elə bir qətnamələr qəbul olunur, o saatda tətbiq olunur. Amma bunu etmirdilər. Azərbaycan neynədi? Azərbaycan həmən o qətnamələri özü icra elədi və o cümlədən də BMT-nin nüfuzunu da artırdı. Mən sizə təşəkkür edirəm bu şərhlərinizə görə və əziz dinləyicilər bir daha xatırladım. Siyasi şərhçi Murad Səadəddin verilişimizin qonağıdır. Can Azərbaycan. Həm siyasi ideoloji, həm də informasiya cəbhəsindəki vəziyyət çox önəmlidir. Bu aspektdən yanaşanda siz bugünkü mövcud vəziyyəti necə dəyərləndirirsiniz? Biz artıq 21-ci əsr müharibələrindən danışırıq. Bəli. Bu, əlbəttə ki, təkcə bu müharibə deyəndə təkcə döyüş meydanında məsələlər həll olunmur. Məsələlərin böyük hissəsi informasiya məkanında həll olunur. Bəzən informasiya sahəsində belə bir fəaliyyət həyata keçirmək olar ki, onun nəticəsi hansısa bir döyüş, müəyyən məsələn deyək, döyüş meydanında olan hadisədən qat-qat dəyərli olsun, faydalı olsun. Bu baxımdan bu çox vacibdir. Ona görə biz 44 günlük müharibədə bütün məsələləri kompleks həyata keçirdik. Ən yüksək səviyyədə Azərbaycan ordusu fəaliyyətini qarşısına qoyduğu məqsədləri həyata keçirdik. Amma paralel olaraq bizim diplomatiya və xüsusi olaraq bizim informasiya məkanında işləyən bütün əməkdaşlarımız da
çox gərgin fəaliyyət həyata keçirə bildilər və Ermənistanın daim olaraq biz bilirik, onların təbliğat imkanları böyük təcrübəyə malikdir. Azərbaycandan fərqli olaraq bu da nə ilə bağlıdır? Ermənistanın beynəlxalq aləmdə uzun müddətli fəaliyyət göstərən diasporasının tarixçəsi var. Onların istər Fransada, ABŞ-da, Rusiyada informasiya məkanlarına təsir imkanları böyükdür. Amma 44 günlük müharibə vaxtı biz bunu da qarşısını ala bildik. Azərbaycan media əməkdaşları istər Telegram kanallarda, istər sosial şəbəkələrdə, Facebook-da, Instagram-da, Twitter-də bunun qarşısını ala bildilər. Bizim ədalətli mövqeyimizi, üstünlük təşkil olunmasını təmin eləyə bildilər. Bu çox vacib amil idi və bu günləri də bu faktor çox böyük təsir edir. Yəni burada biz dünya azərbaycanlılarının bir gəliyini də gördük eyni bir zamanda. Mənalı olaraq onların biz mitinglərini gördük, onların çıxışlarını gördük. Bilirsiniz, burada mən sizə bir şey deyim. Bu sosial şəbəkələrin yaranmasının bir üstünlüyü də o idi ki, hər bir azərbaycanlı, hər bir vətənpərvər istər bu Londonda yaşayır, istər bu Avstraliyada yaşayır, istər bu Azərbaycanda yaşayır, evdə oturur. O da nəsə bir eləmək istəyirdi bizim qələbəmiz üçün. Kimsə maliyyə yardım eləyirdi, kimsə bax o sosial şəbəkələr vasitəsilə erməni təbliğatını, ermənilərə dəstək verən təbliğatını qarşısını ala bilirdi, onun üstünlüyünü təmin eləyə bilirdi. Bu müharibəni biz vətən müharibəsi deyirik. Nə üçün? Ona görə ki, burada hər birimiz çalışmışıq və təkcə azərbaycanlılar çalışmayıb. Azərbaycanda yaşayan bizim başqa qardaş bütün millətlərimiz çalışıb burada. Ona görə biz bunu deyəndə bu bizim hər bir Azərbaycanda yaşayan millətlərimizin qələbəsidir. Bizim nə qədər ləzgilərimiz, avallarımız, talışlarımız bu müharibədə iştirak elədilər, şəhid oldular. Biz bu günləri şəhidlərimizi xatırlayanda hər birimizi xatırlayır, bütün millətlərin üzlərini. Ona görə bu bizim üçün bütün böyük bir qələbə idi. Azərbaycanda yaşayan hər bir kəs üçün Azərbaycan vətəndir. Siz bu dediniz, olaraq, yəni vətən müharibəsi anlayışının izahını verdiniz. Buna görə təşəkkür edirəm sizə. Bugün Azərbaycanın uzun illərdən sonra təmin etdiyi ərazi bütövlüyünü qoruması üçün vacib amillər var. Bugün dünyada bir çox siyasi proseslər gedir, ideoloji proseslər gedir, informasiya müharibəsi gedir. Görün, biz neçə cəbhədə mübarizə aparmalıyıq ki, uduzmayaq, həmişə qalib olaq, qalibiyyəti saxlaya bilək. Mənim sualım ola bilər ki, biraz poetik səslənə bilər. Dünyanın bu dəyişən rəngində biz necə davranmalıyıq? Niyə? Siz çox da vacib bir sual verirsiniz. Bəli, təəssüflər olsun ki, dünya dəyişilir və dünya heç də xoşa gələn istiqamətdə də dəyişilmir. Bilirsiniz, biz cəmiyyətləri götürəndə, bəşəriyyəti tarixini qaldıranda son ən böyük müharibə 2-ci dünya müharibəsi idi və 2-ci dünya müharibə bitəndən sonra bir çox nəsillər, bir çox xalqlar onu dəyərləndirib, ondan bir nəticə çıxadıb, bir çox qurumlar yaratdılar. Məsəl üçün, Avropa Şurası, Avropa Birliyi, bu qurumların əksəriyyəti bu müharibə Avropada getdiyinə görə, o müharibədən çıxarılan nəticələrin gələcəkdə təkrarlanması üçün bu qurumları yaratdılar ki, onlar ATƏT-i yaratdılar və s. Vaxt keçdikcə, həmən o qurumlar əvvəllər öz fəaliyyətlərini yaxşı həyata keçirdilər. Amma son dövrlər artıq onlar da müxtəlif təsirlər altına düşüb, ədalətsizliklərə imkan yaradırdılar. Xüsusi olaraq, bax, Azərbaycanda bizim Qarabağ məsələsində və s. başqa region. Bu da gətirib çıxartdı, artıq dünyada beynəlxalq qanunvericiliyin təminatı zəifləyib və hər bir dövlətdə çalışırlar öz təhlükəsizliyini, öz imkanları çərçivəsində təmin etsinlər. Bu baxımdan artıq müharibələr riski dünyada artır. Açlıq riski dünyada artır. İqtisadi tənəzzülün riski dünyada artır. Biz görürük bunu Ukrayna müharibəsi ətrafında. Amma bəzi dövlətlər var ki, imkanları o qədər də böyük olmasa, lider dövlətlər kimi çalışırlar bunun qarşısını almaq. Mən nümunə gətirmək istəyirəm. Buyurun. Məsəl üçün, ABŞ-dır, Rusiyadır, Fransadır, bu böyük dövlətlərdir. Bunların əllərində böyük imkanlar var. Amma bunlar görürsünüz, bu günlə hansı işlərlə məşğuldurlar. Amma gəlin götürək Türkiyəni. Türkiyənin imkanları artır, amma o dərəcədə deyil hələ ki. Ukraynada məsəl üçün, buğda məsələsinin Türkiyənin fəaliyyətini biz qiymətləndirməliyik. Dünyada aclığı, xüsusilə Afrika ölkələrdə aclığın qarşısını almaq üçün
Türkiye bu fəaliyyət keçirdi. Hansı ki bunu böyük dövlətdə BMT-nin təhlükəsizlik şurasında oturub veto hüququna malik olan dövlətlər həyata keçirməli idi. Yəni burada belə bir şərəf fəaliyyət növünü görürük ki, artıq o dünya düzəminin qarantı olan BMT-də əyləşən o daimi üz ölkələr artıq o missiyanı həyata keçirdə bilmirlər. O missiyanı bəlkə keçirmək istəmirlər. Ola bilsin ki, istəmirlər də o da ola bilər. Bəli, amma onların əsas məqsədi, yəni güc, tarixi güc olaraq da, imkanlar olaraq da onlar onu eləmədilər. Amma eləməyən halda bax dünyada belə bir ağır vəziyyətdə yaranır. Bu baxımdan bizim kimi ölkələr nə etməlidir? Azərbaycan birinci növbədə biz yenə də deyim sizə təhlükəli bir regionda yaşayırıq. Rusiyada gedən prosesləri nəzərə alsaq, bəli, İranda gedən prosesləri nəzərə alsaq, bu stabilliyin bugünləri heç bir gələcək təminatını olmayan bir dövlətlərdir. Bu baxımdan qonşumuzda olan Ermənistan, hansı ki hər zaman hazırdır böyük dövlətlərə imkan yaratsın və ondan bəhrələnsin, Azərbaycana qarşı hansısa bir revanş addımlar atsın. Onun üçün Azərbaycan nə işlərlə məşğul olmalıdır? Birinci növbədə əlbəttə ki, biz öz ordumuzu ən yüksək səviyyədə təminatını həyata keçirməli və bu fəaliyyət də görülür. Bilirsiniz ki, bu yaxınlarda, məsəl üçün, bugünləri dünyada ən aparıcı hərbi sənaye kompleksi sayılan İsrail ölkəsinin müdafiə naziri və ən böyük onun nümayəndə heyəti Azərbaycanda idi. Bu baxımdan çox vacibdir. Türkiyə ilə bizim hərbi sənaye sayəsində bilirsiniz ki, dayı, bu artıq biz müttəfiq dövlətləri bu fəaliyyət həyata keçirdi və Azərbaycan ordusunun imkanları kifayət qədər yüksəkdir ki, bütün bu təhlükələrin qarşısını alsın. Siyasi cəhətdən vacib elementlər nədən ibarətdir və biz bunu həyata keçirmişik. Şuşa qanunu, mən Şuşa qanunu deyəndə çoxları bəyannamə yada salırlar, amma artıq bu qanundur. Ona görə ki, biz bunu Milli Məclisdə ratifikasiya eləmişik və qanun kimi qüvvəyə minib. Bu bizə kifayət qədər stabilliyi və təhlükəsizlik regionu təmin eləmək üçün çox böyük gücdür. Ona görə ki, istənilən Azərbaycana qarşı təhdid, bu Türkiyə qarşı təhdiddir. Türkiyənin hərbi sənaye kompleksinin artmasının perspektivləri nəzərə alaraq, Türk Dövlətlər Birliyinin bugünləri kommunikasiyalar inkişafı gedir, genişlənməsi gedir, əlaqələrin yaradılması gedir. Bu baxımdan Azərbaycanın fəaliyyəti burada böyükdür. Azərbaycan bir çox beynəlxalq platformalarda fəaliyyətini aktivləşdirib. Fikir verin, Azərbaycan qoşulmamaq hərəkatını artıq ikinci dəfə sədri seçilib və qoşulmamaq hərəkatı dünyada BMT-dən sonra dövlətlərin sayı üzrə ikinci bir qurumdur. Azərbaycan bugünləri Ərəb ölkələrin liqasında bizim prezident dəvət olundu, orada çıxış elədi və bütün platformalar demək olar ki, Azərbaycan diplomatiyası çox aktiv fəaliyyət göstərir. Bu bütün faktorlar mən çox sadalaya bilərəm. Kifayət qədər bizə əsas verir ki, hər hansı bir qonşunun hansısa bir bizə qarşı fikri varsa, bundan yayınmaq üçün. Yəni biz nə edə bilərik ki, bəxtimizə belə bir qonşu düşüb? Amma gələcəkdə əsl qonşu kimi yaşamaq şansı varmı sizcə? Bax, bugün dünyada gedən o proseslərə baxanda necə düşünürsünüz? Ən azından sakit, normal qonşu kimi yaşamaq şansını görürsünüzmü? Bilirsiniz, bugünləri demək çətin olur ki, biz Ermənistanla normal qonşu kimi yaşayacaq. Ona görə ki, bütün bu hadisələr bizim qarşımızda baş verib. Və problemi də özləri yaradırlar. Tamamilə doğrudur. Problemi özləri yaradıblar. Onlar xulyalarla yaşayırlar. Onları, mən yenə də qayıdıram əvvəlki fikirlərimi, onları o dövlət kimi bu məqsədlə yaradmışdılar. Və onları uzun illərdir o təbliğatı nəsildən nəsilə keçirdiblər. Düşmançılıq türklərə qarşı, Azərbaycanlara qarşı. Bunlara yalançı bir ideya veriblər ki, siz böyük dövlət olmuşsunuz havaxsa və böyük bir Ermənistan yaradacaq və s. və s. Onlar da ola inanıb indiyənə qədər o yolla gedib hər damanda əziliblər, döyülüblər, heç bir vaxtda nəticə çıxartmayıblər. Amma bugünləri Azərbaycan güclü dövlətdir. Mən yenə də deyirəm, siyasəti Cənubi Qafqazda Azərbaycan müəyyən eləyir və Azərbaycan onlara məcbur eləyəcək bizim şərtlərimizlə yaşamağa. Onlar istəsələr də buna, istəməsələr də buna məcbur olacaqlar. Necə ki, bugünləri Azərbaycan-Ermənistan rəhbərini məcbur eləyib ki, artıq Paşinyan dilinə Qarabağ sözünü gətirməyə qorxur. Bugündən sonra sülh müqaviləsini də imzalatdıracaq olaraq ki, onlar Azərbaycanın ərazi bütövlüyünü tanıyacaqlar və bütün bizim şərtlərimizlə də onlar yaşayacaqlar. Bəli,
Tarixə baxsaq, böyük müharibələr bir çox xalqların arasında olub. Amma vaxt keçib, nəsillər keçib, onlar sülh şəraitində yaşayıblar. Və ola bilsin ki, gələcəkdə biz də yaşayacağıq. Amma öz imkanlarımızı elə saxlamalıyıq ki, hər zaman bizim sözümüz keçməlidir Cənubi Qafqazda. Təşəkkür edirəm sizə, Murad bəy. Çox sağ olun bu şərhlərinizə görə, yanaşmalarınıza görə minnətdarım. Sağ olun, dəvətinizə görə bir daha Azərbaycan xalqını təbrik eləyirəm. Allah bütün bizim şahidlərimizə rəhmət eləsin. Hər zaman qələbə Azərbaycanla olsun, Azərbaycan xalqı ilə olsun. Amin, minnətdarım. Əziz dostlar, bir daha xatırladım ki, qonağımız siyasi şərhçi Murad Səadəddin idi. Aparıcınız isə mən idim, Pərvanə Nadirqızı. Sağ olun, salamat qalın.